Reala baxırsınız, az öncə də xəbər verdiyimiz kimi Füzulidəyik və Füzulidə olmağımız da təsadüfü deyil. Çünki elə Füzuli azad olmadan bir müddət sonra, qısa bir müddətdən sonra ölkə başçısı İlham Əliyevin göstərişi əsasında Füzulidə beynəlxalq hava limanının tikilməsinə dair tapşırıqlar verildi. Hətta ölkə başçısı özü və birinci vitse prezident də burada təməl qoyma mərasimində iştirak etdilər və uğurlu bir şəkildə Füzuli Beynəlxalq Aeroportunun təməli qoyuldu. Hazırda isə biz işin gedişatı ilə maraqlanmaq üçün Füzulidəyik. Burada bir sıra mütəxəssislərlə həm söhbət olduq, onlardan müsahibələr götürdük və hər biri də ayrı-ayrılıqda bildirdilər ki, bu beynəlxalq hava limanının, aeroportun istifadəyə verilməsi üçün, tez bir zamanda istifadəyə verilməsi üçün əllərindən gələn edirlər və nəzərinizə çatdıraq ki, hazırda paralel şəkildə işlər gedir burada. Həm ərazinin minalardan təmizlənməsi, həmçinin də tikinti işləri davam etdirilir. Yəni, ərazidə minalar təmizlənməsindən həmən sonra burada tikinti işləri baş verir və həmçinin qeyd edim ki, 238 min kvadrat metr sahədə asfalt, beton örtüklü uçuş enməz zolağı, həmçinin yönləndirici yol və peronun tikintisi planlaşdırılır və qeyd edim ki, uçuş enməz zolağının tikintisinin birinci mərhələsi hazırda aparılır və onu da qeyd eləmək lazımdır ki, aeroportun tikintisində, hansı ki bu ərazilərdə minaların təmizlənməsi zamanı İngiltərədən avadanlıq alınıb, xüsusi bir mina təmizləyən maşın gətirilib və həmin avadanlığın da mütəxəssisi də Azərbaycana gəlib 3 aylıq bir müddət ərzində həmin avadanlıqdan istifadə edərək ərazilərin daha tez minalardan təmizlənməsi üçün səy göstərəcək, çalışacaq və həmçinin həmin avadanlıqdan istifadəni daha da təkmilləşdirmək üçün, yəni yerli mütəxəssislərin hazırlanması üçün həmin İngiltərədən gələn şəxs elə burada yerli mütəxəssislərimizə treninglər keçəcək, təlimlər keçəcək ki, o avadanlıqdan istifadə edilə bilsin gələcəkdə də. Hələlik bizdən bu qədər. Füzulidə tikilən aeroportun, beynəlxalq aeroportun hazırda tikintisi hansı mərhələdədir, o barədə sizə məlumat verməyə çalışdıq. Xəbər olan tələbatınızı real ödəyin.